Elektron resepti ilə Azərbaycanda müasir səhiyyəyə bir daha xoş gəlmisiniz. Həkim, pasiyent və əczaçılar üçün dərman vasitələrinin bir platforma üzərindən təyin olunduğu vahid sistemi qarşılayın. Biz Azərbaycanda səhiyyə ekosistemini rəqəmsallaşdıraraq reseptlərin yazılması prosesini sadələşdirməklə pasiyentlərin təhlükəsizliyini təmin edirik. Kompüter və mobil cihazlar üçün nəzərdə tutulmuş elektron resept tətbiqi ilə istənilən yerdən reseptlərinizi rahatlıqla istifadə edə bilərsiniz. Elektron resept vətəndaşların tibbi məlumatlarına əlçatanlığını, tibb mütəxəssislərinin rəqəmsal səhiyyə ilə daha effektiv xidmət göstərməsini və dərman dövriyyəsinə nəzarətin gücləndirilməsini təmin edir. Elektron resept sistemində yalnız dövlət qeydiyyatına alınmış və Tarif Şurasında qiymət qoyma prosesindən keçmiş dərman vasitələri barədə məlumatlar yer alır. Artıq həkimlər bu sistem üzərindən qısa müddət ərzində pasiyentlərə elektron resept yaza, pasiyentlər isə reseptlər bölümünə daxil olaraq təyin olunan reseptlə onlayn tanış ola bilərlər. Eyni zamanda əczaçılar elektron resept sistemi üzərindən QR kodu skan edərək təyin olunan reseptin orijinallığını yoxlayır və resept üzrə vətəndaşı dərman ilə təmin edirlər. Kağız daşıyıcıda yazılan və çətinliklə oxunan, itirilən, yararsız hala düşən və ya saxtalaşdırılma ehtimalı olan reseptlərin dövrü artıq geridə qalır. Elektron resept yanlışlıqla təhlükəli dozaların təyin olunmasını, dərman preparatları arasında arzu olunmaz qarşılıqlı təsir hallarına məruz qala bilmə riskini aradan qaldırır. Elektron resept dərman vasitələrinin seçimi və satışında şəffaflığı artıraraq əlavə iqtisadi dəyər yaradır. Vətəndaşlara dərman vasitələrinin ticari adları və müalicəvi xüsusiyyətləri əsasında seçim imkanı yaradaraq məmnunluğu artırır. Elektron resept əczaçılıq müəssisələrinin axtarışını asanlaşdıraraq onlayn sifarişlər üçün potensial imkanlar yaradır. Sağlamlığımız üçün elektron resept sistemindən yararlanaq.